Hörmətli izləyicilər, biz dünənki tarixdə, 28 fevral tarixində İsmayıl rayonunda Heydər Əliyev prospektində Rayon Qaz İstismar İdarəsinin qaz xəttini təmir etmə məqsədi ilə qazdığı yeri və sonradan təmirdən sonra qoyub getdiyi həmin mənzərəni ə çəkərək ifrə vermişdik. Həmin bu tənqidi yanaşmamıza görə aldığımız informasiyaya görə rayon rəhbərliyi ilə göstərişi ilə qaz istismarı idarəsinin əməkdaşları bu gün həmin ərazidə təmir bərpa işləri aparıblar. Yol əvərçi kimi təmir olunub və qaydasına qoyulub. Ümidvarıq ki, yaxın günlərdə həmin yolun asfalt örtüyü də çəkilərək əvvəlki qaydada sərqəyə salınacaq. Bizim bu tənqidi münasibətimizə anla anlaşıqlı yanaşdıqlarına görə rayon rəhbərliyinə və qaz e, istismar sahəsində öz minnətdarlığımızı bildiririk və onların bu e, reaksiyasını müsbət qiymətləndiririk. İnanırıq ki, rayonumuzda bütün işlərdə belə operativlik davam edəcək. Dostlardan xahiş edirik, bizi izləyənlərdən yayımı bəyənin, paylaşın və eyni zamanda kanalımıza abunə olun. Təşəkkür edirik.